Bugün bu Qarabağ məsələsinin müzakirəsində uzun-uzadı danışmaq istəmirəm. Bir məndən əvvəl çıxış edən yoldaşların çıxışlarının qulaq asdığım hissəsinə istinad edərək deyə bilərəm ki, Xocalı hadisəsi 88-ci ildən üzübəri başlanmış Qarabağ faciəsinin kulminasiya nöqtəsinə yaxın bir nöqtədir. Amma o hələ kulminasiya nöqtəsi olmaya bilər. Yəni prosesi biz tam məsuliyyəti ilə hiss edəməsək, ondan ağır faciə də baş verə bilər. Bunun səbəbləri bizim torpağımızın işğalı açıq-açıq da görsənməyinə baxmayaraq Respublika rəhbərlərinin və onların rayondakı qollarının ehtinasız satqın münasibətidir. Ayrı heç bir şey deyil. Yəni, mən günləri həmişə konkret və açıq danışdığım üçün bir növbə açıq danışmaq istəyirəm. Rayon icra hakimləri bir illik lentin, bir il bundan qabaq ki, lentin xaricəm xronoloji video yazısını bura qoyun və büyünləri ittiham eləyən rəhbər yoldaşların təriflərinə qulaq asın. Və Respublika xalq hansı səviyyədə arxeyin salınırdı, onda siz aydın görərsiniz. Təəssüflər olsun ki, adamların yaddaşı zəif olsa da tarixin yaddaşı çox güclüdür. Respublikada gələn bu faciəni görə-görə hamısı sağlıq deyirdilər. Ona görə də mən o prosesi də analizinlə məşğul olmuram. Müdafiə Nazirliyi deyilən bir nazirlik yaranmamışdan, indi məsələn sabahdan yaransaydı, onunla işləmək daha yaxşı, daha rahat olardı. Nəinki Müdafiə Nazirliyi elə bir hala salınır ki, fələk də ondan başa çıxa bilməz. Mən ora gedəndən bir iki dəfə gedim, mən ona evə getməmişəm mən. İki dəfə gecə həyəcan siqnalı ilə orada ki, zabitləri qaldırmışam. İdarə rəisləri, maşallah, orada bir ştat var ki, oradakı zabitlərin sayı qədər sərhəddə ordumuz olsaydı, biz çoxdan qələbə qazanmışdıq. Vəli, qaldırmışam, gecə saat 1-də 13-də gəliblər. Çox uzunlar, valla sərhəddəki vəziyyət haqqında mənə əməliyyat məruzəsi eləyir. Çin var, hamısı üzümə baxır. Bir kişinin durdurmuşam ki, bu dəqiqə otururuq maşına, mən sürürəm, sən Qarabağın yolunu göstərirsən mənə. İnanın, deyirdi, tanımıram. Bax, bu faciə buna görə gəlib çıxıb. Mən düyün, burada oturan adamların heç birinə heç vaxt pis münasibət bəsləməmişəm şəxsiyyət kimi, adi adam kimi. Amma rəhbər kürsüsündə oturan adamlar yadınızdadır, o vaxtda dedim. Qardaş, dövr ayrı dövrdür. Qabiliyyəti, bacarağı olmayan adam nə yığıbdı, nə yığmıydı vaxtında geçsin. Bugün hər kəsdən şəxsi məhsuliyyət, şəxsi qabiliyyət tələb olur. Ona görə mən bu ağır vəzifəyə gəlməyin məsuliyyətini başa düşürəm və bilirəm hansı dövrdə bu addımı atmışam və bütün parlamentdən, Respublika hökumətindən bir xahiş, bir tələbim var. Fövqəladə səlahiyyətlər bugün burada bizə verilməsin. Nizam, intizam yaratmaqdan ötürü bizim, hələ o mexanizmimiz yoxdur, mövqumuz olduysa o mexanizmi yaradılacaq. Siz yəqin bilirsiniz ki, mən nazir gedəndən bir əmir verməmişəm, vermək də fikrində döyəm, çünki verdiyin əmri işlədəcək mexanizm yaratmadan o əmir verilirsə, sən elə məhv olmuş kimi adamsın. O əmri verməmişdən qabaq, o mexanizmi yaradılmalıdır. O işləsin. Əgər o işləmirsə, bizim Ali Sovetin bir il yarımda verdiyi gözəl qərar qanunlar kimi ilə kağızda qalacaq. Və ona görə də icra hakimləri ümumiyyətlə müdafiə məsələsində icraçıya çevrilməlidirlər. Həll ediciyə yox. Mən indi tələb eləmişəm, verilən silahlar, paylanan silahlar,
əsasən, deməli, Müdafiə Nazirliyi bunu paylifdi icra hakimlərin əliylə, onun siyasi verilsin, onlar hamısı qaytarılmalıdır və icra hakimləri qoçu dəstələrini təhvil verməlidir. Onların hansı cinayət məsuliyyətinə cəlb olunacaq, o sözsüz ki, qardaşım da olsa, atam da olsa mən ondan keçməyəcəm və nə məlumatlar var vaxtında, vaxtı-vaxtında istintaqa verəcəm. Buna inana bilərsiniz hamısı. O ki, qaldı o dövrlərdə və axırıncı fəlakətli dövrlərdə həmin fəlakət başına gələn rayonların icra hakimləri yenə o stolun xatirinə susuxdurdular, bir gün onları heç bir bağışlamaq olmaz. Və ona görə də, mənə burada özdəki məruzədə var, mən o məruzəni eləmək istəmirəm. Konkret işləri görməyə başlamışıq. Mən qismət olsa, sizə bir aydan sonra hesabat verəcəm. Yəni, bir gün hesabat. Onda da hesabatı verəcəm ki, haradaydı, geri gəlmişik ya irəli getmişik. Bizim ordumuz yoxdur. Bugünkü günə kimi 20 minə yaxın, 19 min nə qədər hərbi paltar paylanıb. Yəni, 20 min bizim qoşumuz olmalıdır. Amma faktiki 5 min adamı tapa bilmir. Deyirlər ki, yoxlayın, bunlar siyahıya alınmayın. Bunlara heç bir vəsiqə verilməyin. Biz tutduq, kimi yoxlayaq, kimi üzr istəyirəm, paltarını soyunduraq, kimi deyək ki, sən sağ ol. Bugünkü günə qədər ölənlərin siyahısı yox. Yaralananların siyahısı yox. Döyüşənlərin siyahısı yox. Döyüşdə fəhlələnlərə sağ ol deyilməyik. Döyüşdə öz yoldaşını arxadan vurub, avtomatla aparıb, pazarlarda satanlar cəzalandırılmayıbdır. Hələ bəlkə də, bugünkü gündə onlar daha yaxşı, müvafiq yerlərdə daha əlverişli şəraitdə yaşayırlar. Bugün yəni bu xəcələtdən biz heç birimiz yaxamızı qutarıb və yaxud da öz-özümüzdə düşünənmərək ki, bu mənim günahım deyil. Bax, bu bizim parlamentin günahıdır. Ki, kimsə, ha vaxtsa, haradasa deyirdi ki, əşi, bu gəlir. Yox, gəlmir. Bunların heç birinin hesabatı yoxdur. Maliyyə məsələsi, mən xahiş edirəm prokurorluqda, bu 6 ayda yaranmış bu nazirliyin maliyyə fəlakətini gəlib yoxlasınlar. Ora qazanc dağacı ona çevirir. Bu, mən bilmirəm, siti bu şirkətli kampaniyadır, nədir bilmirəm. 115 milyon, 120 milyon 4 ay bundan qalaq pul alıb ki, sizə nə isə alacaq. 115 qəpik də verməyib. Özü də, məndə indi sənədlər var. Sənədlər var, dahi sənədlə danışasıyım. Respublikanın təhcizat idarəsi, Qosnab deyilən bir yer var. Hələ 90-cı ildən üzvbəri, keçmiş eseri olanda qaçqınlara verilən pulu hansı şərəfsizliyi ilə haralara haçlayırdı? Yox, məndə 90-dan var, Cürşüd müəllim, 88-də olan dokumenti siz deyərsiniz. Mən hardan başlamışsam, oradan deyirəm. O adamlar xalqın qarşısında güllələnməsə, deyim, biz bu fəlakətdən qutara biləsək deyirik. Və mən gecə-gündüz hazırda işləyirik, ancaq birinci strukturu yaratmaq. Yəni, aparat strukturu boyda şifti. Bunlar, indi biz bilirik də hansı sistemdə yaşayırıq, biz insanlarla hansı münasibətdə olmalıyıq, bizə nə lazımdır, texnika, nə tər almaq olar. Bizim hörmətli nazirlərimiz ardınca bir-birini dəyişənlər və onların ətrafında olanların əksəriyyəti birinci başlayıblar özlərinə qaz 31 yığmaqla. Yəni, bu hərbisi generallardan qaz 31-i alıb, deyiblər, ordunun və burada olan generaliteti biz 9 oktyabr 1991-ci il Ali Sovetin fərmanına görə milliləşdiririk. Yəni, milliləşən nədir? Qaz 31-lər, qaz 24-lər və kabinetlər. Bugün Müdafiə Nazirliyi ya başqası hansı haqqı var hansısa maşın və kabinet haqqında düşünməyə. Və bu da qüvvələr nisbəti hansı dərəcədə olan qarşı durma yaradır və bizə, əlimizə
biləcək imkanların yollarını nə qədər kəsib. Yəni, dərini istiqamətinə sıxallamaq əvəzində hamısını biz durğuzmuşuq. İndi hamısı özümüzün gözünə baxdır. Və Müdafiə Şurası yaranan müddətdən ki, o sınaq növlü nə isə yaratmışdıq ki, növlərini birinci günə kimi hələ olan istehsalı başlanmayıb. Başlayıbsə də cəmsi ən çox istehsal edilən şey sayı 50-dən yuxarı deyil. Amma onun geniş potensial imkanları vardır və birinci günə kimi həmin problemi biz tamamilə həll eləmişdir. Yoxdur. Və sərhədlərdə vəziyyətə keçdikdə, bəli, bizim bu sərhədlərdə vəziyyətimiz qənaətə baxış deyil. Yəni, güclü müdafiə nöqtələrimiz yoxdur. Məsələn, Xocalı faciəsi, Ağdamın belə, ona mən faciə deməzdim. Niçbin faciə deyərdim ki, ona Ağdam niyə qoydu, qaçdı? Birinci günə kimi hələ orada lazımı səviyyədə injiner kommunikasiyalar, müdafiə nöqtələri tutulur. 5 dənə kişiyə heç olmasa torpağı doldurub üst-üstə durub onun dağında dayanmaq qabiliyyəti yoxdur. Texnikaların heç birinin bağlı və yaxud açıq atəş mövqeyi seçilməyir. Əvvəldən heç vaxt dəqiq kəşfiyyat aparılmayıb, nə dər ki, daşaltı hadisəsi, faciəsi oldu. Ondan 2 gün sonra orada aparılan əməliyyat da adamın özü özünə uyub qanadaşıb uçmasına bənziyir. Orada da həmin daşaltı hadisəsində də, faciəsində də əməliyyat rəhbəri ilə kəsin vəziyyətdən çıxmaq üçün özünə gətirdiyi təskinlik. Məni bələdçi apardı orası. Əgər bir əməliyyatın başında duran adam kəşfiyyatla nöqtələri müəyyən eləmirsə, hansı sonra gedib gələcəksə, buradan Moskvadan Berlinə qədər gedən Rus ordusunu bələdçilər aparmışdı. Yəni, bu qədər savadsız səviyyədə. Mən hərbiçi döyəm, amma Allaha and olsun, onların başına 3 qəpik də pul verməzədə. Bir dənə aparılan əməliyyatın heç birində əməliyyat planı yoxdur. Təsdiq olunmayıbdır. Nə qədər mənim nəyim var? Mən bir gün gedirəm 5 dəqiqədən irəli. Mənim arxamca hansı qüvvə gəlməlidir? Mən tutduğum mövqeyi arxamda necə möhkəmlətməlidir? Yəni, bu sadə bizim kitabda oxuduğu, öyrəndiyimiz qaydalara da rəayət olunmayıb. Və ona görə itkimizdə çox olubdur, istər torpaq sahədən, istər adam sahədən. Və düğünləri Qazaxda, sonra Tavuzda, Qubaxtıda əsasən mövqeyimiz zəifdir və bunlar tezliklə gücləndirilməlidir. Biz indi müvafiq planlarımız var və mən o planları açıqlamıram, amma mən yenə deyirəm, nə qədər böyük sürətlə işləsək, ən azı hər hansı mövqeydə möhkəmlənməyimiz bizim bir aydan tez baş verə bilməyəcək. Mümkün deyil. Yox da hələ nə isə o müsbət hüceyrələr, müsbət toxumların cücərməsi bir aydan tez mümkün deyil. Və onu da söyləyəm, bəli, xalqın inamı böyükdür. O bir nömrəli faktordur. Amma səfərbərlik eləyib, iş görməkdən ötürü mexanizmlərimiz zəifdir. Mən vaxt burada yəqin müqavi qidarələr var. Bütün texnika və maşınlar istər Şuşadan, istər ətrafdan qaçırılıbdır. Bax, Respublika rayonlarında orada, burada al verilirlər maşınlar. Yəni, onlar hava su kimi lazım. Texnika, traktordur, bulduzdur. Bunlar bu saat hava su kimi lazımdır, qaçırılıbdır. Ondan sonra xeyli sayda silah, xeyli sayda silah əllərdədir. Mən İmişli çöllərində, Sabirabad çöllərində və Bakıda, Şəkidə başqa yerdir. Düğünləri tam məsuliyyəti ilə hiss edib, bir-birimiz inanırıqsa, biz indi hazırlayırıq bu proqramı tezliklə bütün könüllü birləşmələr kimi olan hamısına nömrələr veriləcək, rəsmi elan ediləcək və üstündə vaxt verəcək. Kənarda qalan hər birləşmiş, yəni silahlandırılmış dəstələr ya 3 gün müddətində gəlib buradan qeydiyyatdan keçib tam təlim tərbiyyə uyğun olaraq qazanma şəraitində keçməlidir və yaxud da silahlarını təhvil verməlidir. Əks halda
biz ən kəskin tədbirlə görərək silahlı dəstələri silahsız düşmana gedəsik. Və buna da bugünləri, bax bu, Ali Sovet o səlahiyyəti rəsmi verməlidir. Səlahiyyət verilməsə, könüllülük əsasında, nə bilim, dostluğa, hörmətə bu iş düzələn deyil. Çünki bizim dostlarımızdan çox öz respublikamızda düşmənlərimiz var. Və hamı da bilir ki, ayrı-ayrı silahlı dəstələr var, bu gizli deyil. O silahlı dəstələrin başında duran bir ana-bacımızın namusu canımızdan artıq olursa, onda həmin adamlar özləri onu mütəşəkkil təşkilləməlidir. Və Müdafiə Nazirliyinə, həmin dəstələrlə və yaxud da sədir. Çünki bizə bu saat hava kimi lazımdır, su kimi lazımdır. Bax, buna, bu prinsiplərlə gedərsə, onda bizim əsas məsələlərimizdən biri olan Respublikanın müdafiə ərəfəsindəki əhvalı, ruhiyyə hər yerdə yaranmalıdır. Yəni, Respublika başa düşməlidir ki, mən müharibədə yaşayırım. Bakıda ictimai yaşə və Respublikanın digər yerlərində əyləncə yerləri saat 9-dan sonra bağlanmalıdır. Bu, hökmən olmalıdır. Əgər belə olmazsa, canım biri, bəli, xeyirlə şər qardaşdır, amma biri şəhidini bastırır, o birisi toyn eləyir, o biri ana balalarında, gözündə də qara açqı, altında da qəşək maşın, o barda çoxunda da morfi və anaşa, sağa sola. Bu həddindən artıq ölümlə üzrə durub, vuruşub, bura neysə iş üçün gələn uşaqlarda hiddət doğulur. Və onlar özündən asılı olmayaraq cinayət eləyə bilərlər. Və bu Respublikada civcivliyin, o fırıldaqçılığın qarşısını alacaq. Dünənlər biz bir dəstə tutmuşuq, özdəki həmin adam mənim yerimdir, mənim adımdan gedir, pul yox. Və tezliklə də onu televizora verəcək. Yəni, bu hərəkətdə mənə qardaşım xəyanət eləsə, mən qardaşımdan keçməyəcəm. Özümdən də keçməyəcəm. Və ona görə də bu şərtlərə razılaşıb, qeyrətli, namuslu kişilərin arxalanıb mən bura getmişəm. Tək, ənuzu billah, Allah ola heç kim bunu öftəsindən gələ bilən deyil. Mən buna qarq, bax, xeyli adamlar var. İnşallah o qələbə səlnaməmiz olanda olan adları bir-bir seçiləcək. Çox güclü köməklər eləyiblər. Yəni, bu qədər də imkansız deyil, ağlayısızlamalı deyil. Vəziyyət gərgindir. Bundan çıxış yolları var. Və bu çıxış yollarını eləməkdən ödürür, hamının qüvvəsi, gücü bir yer olmalıdır. Birinci, mən Ali Sovetdən, mənim öz mübarizə dostlarımdan da, bütün obri tərəfdən də bir şeyi həm xahiş, həm tələb edirəm, o ölənlərin ruhu adından. O körpələr ki, qar uzanmışdı, siyasi alverdən əl keçir, bugün işi bacaran geçsin onu işləsin. Yəni, yenə rəhbər strukturu haqqında, oradan, buradan, gəlib, aranı qaçdırmaq, Allaha and olsun, sonra heç kim bir-birini bağışlaya bilməyəcək. Bax, inanın mənə. Bax, bu bizi balalarımız bağışlamayacaq. Dünya millətləri bizə tüpürəcək. Çünki, qardaş, azadlıq, müstəqillik istəyən xalqın haqqı Allah özü imtihama keçir ki, sən müstəqil insan kimi, millət kimi yaşaya bilərsənsə, bir yaşa. Bu azadlığı al. Yox, yoxsa deməli, biz hamımız məhv olmalıyıq. Ona görə də, bax, çox mən bir dənə xoş təəssürat oldu. Naxçıvanda ki, o vuruşan uşaqlar var, çox qeyrətli uşaqlar. Zəng elədilər ki, biz sizi orada gözləyirik. İndiyə kimi biz, o vuruşan uşaqlar, ona görə gəlmirdik ki, bizim ora ehtibarımız yoxdur. İndi bütün silah, sürsatımızla, dəstəmizlə Azərbaycan könüllü müdafiə dəstəsinə qoşuluruq əmrinə. Yəni, Respublikada bütün dəstələr hamısı vahid məqsədlə birləşməyə gedir. Və bu soğukluq da aradan qalxırsa və bizim tez bir zamanda mütəşəkkil ilk müdafiə qüvvələrimiz əmələ gəlirsə, inşallah ona nail olasıyıq. Mən əminəm, sadəcə olaraq yenə deyirəm, güclü fövqəladə səlahiyyətlərlə lazım olan şeyləri də inşallah əldə edəcəyik. Və ona görə də birinci bizim ştat məsələmiz, biz maliyyə verilirsə bizə, verilsin biz özümüz. Gəlsin, sonra maliyyənin ümumi hesabatı yoxlanılsın. Amma mən orada kimə nə məvacib verəcəm? Ona nə alacaq? Mən əvvəldən bunu yazıb, aparıb ora verməyəcəm. Və mən inanıram ki, mən bugün burada da müraciət edirəm. Bir ləyaqətli maliyyəçi, bir ləyaqətli millətin qeyrətini çəkən mühasib gələrsə, mən onu işə götürərəm. Və ondan sonra arxayın olarım. Və bizim maliyyə səlahiyyətimiz, bizə ayrılan kapital tamamilə bizim öz hesabımıza keçirilməlidir. Mən sizin qarşınızda Allaha and içirəm, vicdanım haqqında bir qəpiyi də, yəni əsas gərək idarənin başında oturan
onun dağıtsında. Mən onun üstünə gələcək ki, bilirəm, onun üstündən getməyəcək. Amma o bürokrat sistemlə mən yazım, getsin ora, o getsin ora, o getsin ona kimi ermənicə başıya çıxır. Bax, bu məsələ. İcra hakimləri məsələsini dedim ki, mən xahiş edirəm. İndi ağır cəhət nədir? Zəngiliyi ki, mən eşitmişəm, siz komendant saat yaradacaqsınız. Filan adamın məslahat görür. Ha, qardaş, buyur, otur, otur. Nə də kənd təsərrüfatını bilirsiniz, komendaturanı bilirsiniz, hərbi işi bilirsiniz, həkimliyi bilirsiniz. Onda bu günə biz niyə düşmüşük? Qardaş, gəlin, hər kəs öz üçünə verir. Hərbi vəziyyətdə hərbiçilər öz işini görməlidir. Və hərbi vəziyyətin xarakterinə uyğun nə göstəriş verir, o yerinə yetirir. Belə olan halda biz işləyəcəyik və inşallah da addımlarımız da məlum olacaq. Yoxsa ki, bir də ki, bir şey adama ağırdır. Zəng edirlər. Hörmətli bizim indi burada deputat qardaşlarımız da var. Bir ildə, il yarımda istəşmişik. Doğrudan da mehribanlaşmışıq. Sonra əvvəldən tanıdığım adamlar. Sən qadan alın. Qazaqda vəziyyət ağırdır. O bizi deyir, qurban olur. Gör Gədəbəyə neyiniysən. O bizi deyir, gör Kəlbəcərlə nə qalsın. Bir adam demir ki, Azərbaycan haqqında fikirlər. Canın bir tərəfi, bir bərəni bağlamaqla, bir yerə bir şey verməklə. O mənə zəng eləyən, o axsaqqallarım bugün bu bir ayda bizə eləyəcəyi kömək nədir? Həmin o hazırlaşır ki, qələminin uzunu itiliyibdir ki, bu hər hadisə qutarandan sonra Qarabağ səlnaməsinin tarixini yazacaq. Həmin adamlar bir bazı gedib cümlə səs eşitsinlər. 5-5, 3-3. Axı o şu həmin şuşadır ki, həmin şairlər, həmin yazıçılara heyvanlar kəsilib, heç olmaz o heyvanların qanı naminə keçsinlər ora. Kəbablar pişirilibdir. İndi birinin səsi oradan gəlmir. Amma sabah əsər yazacaq. Ki, belə oldu. Özə qiyabı görmədən, eşitmədən. Vicdanım haqqı olan ola keçsələr, o uşaqlar onları yaxşı bomba vizitlər zad var, orada saxlayacaqlar, onların canına işi xətər dəyməyə qoymayacaq. Amma söhbət ondadır ki, bunlar əgər düğünləri rayonlara paylanarlarsa, ruhdur da, gətirir. Mənim axsaqqalım, mənim ziyalım, zirehim gəldi qabağımda dəyəndi. Və bu möhkəmləməni artırar, bu proses getməlidir. Mən indi gələn həftə yenə şəhid analarını yığacaq. Və onlar o gün dəfin günü hamısı üzünü cırır. 5 dənə onlara isti söz deyilən kimi elə bir o unutduqlarını yadına saldı. Ay ana, sənin oğlun əbədilik həyata qovuşdu. Sən ağlamağı yox, günləri göz yaşı qurudub, o anasının örpəyə arxasında gəzənlərə çıxıb televizorda sözünü deməlisən ki, valla gözləmə ki, erməni gəlsin, ana burada öldürsün. Torpaq uğrunda ölməyi bacarmayan adam o torpaqda yaşamağa haqqı yoxdur. İndi ölüm bizi ha bax, harada ayaqlayacaq, Allahın işidir. Və bundan qaçmaqla da qutarmaq olmaz. Allah haqqı olmaz. O yumuşaq yorğan döşəkdə elə gedir adam, heç özü xəbəri olmadı. Heç olmasa indi imkandır da, dünənki fırıldaqların üstünə yumaqdan ötür, bir demək et, bəlkə indi Allahın xoş vaxtına düşdü, sən də şəhid oldun. Bax, mən ona görə və son mən konkret o bir də demək istəyirəm, dövlət Fövqəladə Müdafiə Komitəsi yaradır. Bu çox lazım orqandır. O strukturda Müdafiə Nazirliyinə üstə durmalıdır. Orada oturan adamların indi biz iş planını hazırlayırıq. Yəni o Dövlət Müdafiə Şurası vardı Moskvada o dövrdə, həmin funksiyanı idarə edirlər. Oradakı adamların həm həftədə 2 gündən bir yığılıb, qısa 5-10 dəqiqəlik müşavirəsi, həm də onların hər birinə funksional vəzifə bölgüsü verilməli. Kim hansı sahəyə baxır? Kim hansı sahə ilə işləyəcək? Və mən müraciət eləmişəm, bugün bizim təcrübəmiz azdır. Yəni, rus dilli xalqlardan zabiti var, gözəl mütəxəssisi var, uşaqlarımızı hazırlaya bilər. Çox sağ olsunlar, gəlirlər. Və mənim də fikrim bir qiymətlidir, bir məqsədlidir. Və hesab edirəm ki, Azərbaycanda inşallah qələbəmizdən sonra bu adamlar yaşayacaq. Biz xoş gündə toylarda bir yerdə olduğumuz kimi, bugün həmin adamların özünün də vətən borcudur. Gəlsin ki, bizimlə bir sırada dayansın, öz təcrübələrini bizə versin və biz də onunla strukturumuzun formalaşmasında, ordumuzun gəlib müəyyən səviyyə çatmasında, amma
İndi qardaş, açıq demək lazımdır da, biz hərbiçi ixtisasını nəyisə sevməmişik. Sevdirməyiblər. Bizim hörmətli axraqqallarımız ki, hələ ki ömründə öydə arvatla yıxılanda da tutub qolundan durulmayıbdı ki, mən kişiyəm. Amma aparıb o zabitlərə pul verib, sən Allah mənim uşağımı qoy, bu afsirə çörək gəlsin aparsın. Bizim indi qutaran uşaqlarımız bax bu səviyyədə. Ona görə də onlardan biz istifadə eləyəsik. Mən müraciətləmişəm. General Armiya Papova da müraciətləmişəm. Sonra o biri Papovla da danışmışam. Mənə təcrübə lazımdır. İnsan hər şey nazihlikdən, insan qanunluqdan qırılır. Mən bu şeyi bilmirəm, öyrənməliyəm. İndi ağlım varsa o verdiyim məsləhətdən mənə xeyri söz seçəcəm. Ağlım yoxsa ilə bundan da pisliyə düşəcəyim. Yəni, bütün imkanlardan istifadə edib, bir bu vəziyyətdən çıxmaq lazımdır. Və yenə son dediyim də odur ki, Dövlət Müdafiə Komitəsinin işi reallaşmalı, yəni formal təşkilat olaraq qalmamalıdır və orada hər bir adamın özünün müəyyən istiqamətdə nəzarət sistemi olmalıdır. Biri istehsalar nəzarətləməlidir, biri səfərbərliyə nəzarət eləməlidir və konkret cəza tədbirləri də verməyə hüquq olmalıdır. Belə olan halda inşallah mən inanıram ki, belə övladları olan xalq basıla bilməz. İkincisi də bizim amalımız kiminsə torpağını, kiminsə var-dövlətini almaqdır. Ədalət mübarizəsidir. Biz öz haqqımızı tələb edirik. Heç kimə bir kvadrat santimetr torpaq güzəşt etmək fikrimiz yoxdur. Amma bugünkü üzrə kimi zarafat eləmişik. İnanmışıq ki, bizi imperiya müdafiə eləyə. Gəlin, bu boş qulyaladım. Və yaxud da dinməmişik ki, bu vəzifə məndən gedər. Oğul anadan olanda uçduluğa gəlirlər. Ki, oğlun oldu. Çünki torpağın anasının müdafiəçisi gəldi. O oğul ki, o ananı, o torpağın müdafiə eləmir, onu öz əlimizlə cümlələsək, xalqımız o bəladan qutarır. Mənim sizə demək istəyəcəyim bu qədər. Son sözüm də odur ki, mən sizə, xalqımıza arxayın olub, ürək qızdırıb getmişəm bura. Və mənim burada o biri nazirlər kimi elə-belə getmək fikrim yoxdur. Ya inşallah qələbi ilə gedəsik, ya da ən həlledici döyüşdə mən özüm qabaqda hər anla cümlə deyəcək Allah bilir. Üçüncü yolu mən görmürəm. Və məni heç bir şeydir bundan başqa maraqlandırır. Sağ ol. Bəli. Ona görə də gərək burada o səlahiyyət mənə verilsin. Mən həmin adamları da tapmışam. Hətta bizim özümüzün keçmiş general, yaşlı generalları ilə də söhbətləmişəm. Onlardan 40 il hərbi tribunal işinə baxam. Məsəl üçün, mən çox fikirləşdiyi ondan səhra məhkəməsi əl vermir. Çünki burada şəxsi iddia ilə çox adamın qanı gedə bilər. Hərbi tribunal daha məqsədə yönlüdür, daha ədalətli qərar çıxarda bilər. Ona görə o hörmətli, o çox 70-ə yaxın yaşı var, bəlkə 70-i ötüb general. Ondan sonra mən Mustafa müəllimlə də, hörmətli Mustafa Nəsirovla da görüşmüşəm və istəyirəm ki, yaşlı generallardan bir qrup düzəldək. Onlar həm dəstə-dəstə bizim vuruşan dəstələrə geçsinlər. Ondan sonra otursunlar bizə, öz məsləhətlərini versinlər. Sonra onlar uzun müddət Rus zabitləri ilə, Rus generalları ilə çiyin-çiyinə vuruşublar. Onların hərəsi bir istiqamətdə iş görsə, bizə yaxşı olar. Oldur əmni. Yox, komendatura zat, bunların hamısı olacaq. Bir dəqiqə. Bırakın, bunların hamısı olacaq. Mən yəni geniş açıqlamadım. O səlahiyyət veriləndən sonra o strukturu yaratmaq məsələsi aydın. Sağ ol.